Tanışlığımız ömrümdə ilk dəfə yazdığım şeirlərə görə atdığım addımla başladı. 2 il öncə Aşıq Pəri məclisinin 2-ci antologiyası üçün xanım şairələrin şeirlərinin yığılması elanına rast gəldim. Və elamda qeyd olunmuş 2 nömrədən birini götürüb bərhal yazdım. Yazarkən düşündüm ki, onsuz da vaxtın burada da öz sözünü deyəcək. Çətin ki cavab gələcək. Lakin yanıldım. Bəli, yanıldım. Dərhal cavab gəldi. Çünki təsadüfən elə bir insana yazmışdım ki, elə bəxtim ona yazmaqla üzümə gülmüşdü. Gözlədiyim təkcəbbürlü danışıqlardan, sual-cavablardan əsarəlamət yox idi. İlahi, bu nə sadəlikdir. Don qalmışdım biz eyni torpağın soyunu içmişdik. Bəli, bəli. Söhbət əsnasında bildim ki, elə bu xanım özü də qazaqlıdır. Elə həmin gündən Güllü Eldar Tomarlı dünyasına ruhən səyahət etdim. Təbii ki, şeirlərim də ilk dəfə elə bu minvalla dörd divar arasından 500 kilometrlik uzaqda elə sözü gedən almanaxda sapayətdi. Düz bir il yolunu gözlədim o kitabın. Çünki ilk uğurum ilk görüşə aparacaqdı məni. Güllü Tomarlı görüşünə. Və mən elə həmin gün Tağ Qazaqdan Bakıya kitabın təqdimatına gəldim. Hər kəs öz yerini almış, lakin Güllü xanıma axtaran gözlərim intizarı bitməmişdi. Çünki o niyəsə yubanır, mənimsə gözüm qapıdan başqa səmtə baxmırdı. Sanki baxsam Güllü xanım gəldiyi anı görməsəm çox şey itirəcəkdim. Və o gəldi. Çox tələhşli, gecikmiş kimi bir həyəcanla Natəvan klubuna daxil oldu. Gözü kimi saxlardı. Nədən saxlardığı şəxsin mən olduğumu düşünürdüm. Üçüncü Cönnəxanım belirdi gələcəyimi və dəfənərlə əlaqədə saxlamışdı. Bəli. Budur. O əl çantasını masanın üzərinə qoyub dərhal geri çevrildi. Onu izləyən gözlərimdən başqa bütün varlığım hərəkətsizləşmişdi. Baxışlarını üzümə qondurub şirin təbəssümə hədiyyə edərcəsinə mənə tərəf atdı dərhal yerimdən qalxıb "uronə, bu sensən, bəli Güllü xanım." Bəli. Bu görüş mənə dünyanın ən dəyərlisini bəxş etdi. Güllü xanım, Güllü bacım, Güllü anam və sadəcə Güllüm. Bütün müraciətlər içində ən doğru müraciətimi tapdım. Güllüm. Bu gün Güllümün dünyaya ətir saçdığı gündür. Bu gün zülmətlərdə irişib qalanların əlindən tutub işığa tərəf çəkən o möcüzənin yaradılışı günüdür. Mən bu yaradılışa qərinələrə sığmayacaq qədər şükr edirəm. Nə yaxşı ki gəldin dünyamıza. Xoş gəldin. Səfalar gətirdin. Gəlişin mübarək olsun dəyərlim. O nur üzündəki şirin təbəssümün heç bitməsin. Bir küncündə olsa belə bütün insanlara verə biləcəyin o balaca ürəyin böyüklüyü əsnadarlıq görməsin. Tanrım səni bizə çox görməsin. 100 yaşa, sağlam yaşa. Hər zaman aləmin içində var ol. Səni təbrik edirəm. Bu təbrikə bütün doğmaların və doğmalardıqların qoşulur. Nə yaxşı ki varsan. Nə yaxşı ki varımızsan. Hər zaman var ol. Hörmətlə Nuranə Təbriz. Ad günün mübarək olsun, Güllücan. Nur yğan üzündən gülüş itməsin. Uğura yol atsın atdığın addım, o gözəl qəlbindən sevinç bitməsin. Səni yaradana şərlər olsun. Ömrünü uzun və mənalı etsin. Sənə yaxın olsun yaxşılıqların. Pisliklər ömründən əbədi getsin. Yox. Yox, qəmgin notlara toxunmaq olmaz. Bax, bu gün cəhanın gülən günüdür. Mənim üçün əzizdir. İlim bu günü Güllümün dünyaya gələn günüdür. Güllümün dünyaya gələn günü